Hörmətli izləyicilər, əziz biologiya sevərlər, sizinlə hüceyrənin kimyəvi tərkibi su mövzusundakı sualların izahı ilə qarşınızdayıq. Birinci ilk öncə bizim verilmiş olduğu açar sözlərin mənasına baxaq. Bizdə açar sözlər nədir? Atom, molekul, element, birləşmə. İndi gəlin ki, atom nədir? Atom kimyəvi yolla bölünməyən ən kiçik zərrəcikdir. Məsələn, tutalım ki, biz deyə bilərik ki, hidrogen atomu, oksigen atomu, yəni ən kiçik hissəcikdir, zərrəcikdir. Burada yadımıza saxlayaq ki, kimyəvi yolla bölünməyəni xüsusilə qeyd edirik. Çünki nüvə reaksiyaları zamanı atomlar bölünür. Sonra keçirik molekul. Molekul iki və daha çox atom birləşməsindən yaranır. Məsələn, tutalım ki, hidrogen molekulu deyə bilərik, oksigen molekulu deyə bilərik, su molekulu deyə bilərik. Burada gördük nədir? Burada bax, görürsünüz 2 dənə birləşib, burada 3 dənə birləşib. Hidrogen xlorid molekulu deyə bilərik. Bax, bu 2 dənəsi birləşmişdir. 2 və ya daha bu eynidən birləşə də bilər. Məsələn, hidrogen molekulu, hidrogen, eyni hidrogen atom. Oksigen molekulu, oksigenin 2 oksigen atom. Amma su molekulu, hidrogen və oksigen atomların birləşməsindən əmələ gəlir. Deməli, molekul nədir? 2 və ya daha çox atomun birləşməsindən yaranır. Kimyəvi element yalnız eyni növ atomlardan ibarət olan maddələrdir. Məsələn, karbon elementi, oksigen elementi də deyə bilərik. Sonra azot elementi. Sonra kimyəvi birləşmə. Birləşmə nədir? Kimyəvi birləşmə müxtəlif element atomunun birləşməsi nəticəsində yaranan maddələrdir. Məsələn, su kimyəvi birləşmə götürə bilərik. Məsələn, karbon qazını kimyəvi birləşmə götürə bilərik. Nədir? Kimyəvi birləşmə oldu ki, müxtəlif element atomun birləşməsi ilə yaranan yeni maddədir. Məsələn, su başqa maddədir. Karbon qazı karbondan oksigenin atomlarından ibarət olsa da tam başqa maddədir. Maddə nədir? Maddə yadınızda saxlayın ki, kütləsi və həcmi olan hər şeydir. Atom və ya molekullardan ibarət ola bilər. Məsələn, su da maddədir, hava da maddədir, qızıl da maddədir, şəkər də maddədir. Maddə deyədikdə biz hər şeyi nəzərdə tuturuq. Kimyəvi birləşmə dedikdə isə konkret bir formulu olan bir maddə nəzərdə tuturuq. Sonra burada yenə bir fəaliyyət bloku var. Fəaliyyət blokunda bizə nə verilib? Verilib ki, hər bir elementin proton və neytron sayını hesablayın və müqayisə edin. Yadınızda saxlayın ki, hər bir elementin protonunun sayı onun sıra nömrəsinə bərabərdir. Yəni, burada yazılan bir rəqəmlər elə onun protonun sayınıdır. Ancaq neytronun sayı isə onun kütlə ədədindən protonunu çıxmaqla alırıq. Məsələn, hidrogen üçün 1-dən 1-ini çıxsaq neçə alacağıq? 0. Karbon üçün 12-dən 6-sını çıxsaq neçə alacağıq? 6. Azot üçün 14-dən 7-sini çıxsaq alacağıq 7. 16-dan 8-ini çıxsaq alacağıq 8. Fosfor 31-dən 15-ini çıxsaq alacağıq 16. Kükürddən də 32-dən 16-sını çıxanda 16. Deməli, bu isə burada olan elementlərin neytronlarının sayıdır. İndi deyir, onları müqayisə edin. Onları müqayisə etdikdə burada ən az neytron olan hansıdır? Hidrogendir. Hidrogenden sonra gəlir karbon, karbondan sonra azot, azotdan sonra oksigen, fosforla da kükürdün neytronlarının sayı bir-birlərinə bərabərdir. Sonra deyir ki, ikinci sualımızda burada deyir. Sizcə nə üçün insan bədənində oksigenin miqdarı digərlərindən çoxdur? Ümumiyyətlə, yadınıza saxlayın ki, insan bədəninin təxminən 60-70%-ni sudan ibarətdir. Su isə, suyun da formulunu biz bilirik də, H2O. Yəni, 2 dənə hidrogen atomundan ibarətdir. 1 dənə də oksigen atomundan ibarətdir. Ona görə də burada suyun molekullarının sayı digərlərinə nisbətən daha çoxdur. Bundan başqa və oksigenin də bədənimizdə də oksigenin çox hissəsi suyun tərkibində mövcuddur. Həmçinin bədənimizdə zülal var, yağ var, karbohidrat var, nuklein turşuları kimi əsas bioloji maddələr vardır ki, onların tərkibində oksigen atomları vardır. Bu da onların ümumi miqdarını artırır. Üçüncü sualımızda nə soruşur? Atmosfer havasında hidrogenin miqdarı insan orqanizmindəki miqdarı ilə
miqdarı ilə necə müqayisə edilir? Fikrinizi əsaslandırın. Atmosfer havasının tərkibində hidrogenin miqdarı çox cüzdür. O havada stabil şəkildə qala bilmir. İnsan orqanı hidrogenin miqdarı çoxdur. Çünki əsasən bayaq dedik, suyun tərkibində var və bədənin əsas bioloji maddələri olan zülal, yağ, karbohidrat, nuklein turşularının tərkibində də mövcuddur. Sonra keçirik bu. Deyir ki, donmuş suyun burada düşün müzakirə et paylaş blokunda sualımıza baxırıq. Donmuş suyun yəni buzun su molekulları arasında hidrogen rabitəsi sabitdir. Nə üçün? Çünki biz bilirik ki, hərəkət nəticəsində kinetik enerji su donan zaman bunun kinetik enerjisi itirir və hidrogen bağları asanlıqla qırılmır. Nəticədə molekullar bir-biri ilə sabit məsafədə qalır və yerlərini dəyişməz vəziyyətdə olurlar. Nəticədə bu sabitlik buzun sərt bir də möhkəm kristal quruluşu yaranmasına səbəb olur. Əsas səbəbi onların kinetik enerjisinin itirməsidir və yenə deyirəm və kinetik enerjisi itirməsi nəticəsi itirir və bir-birlərinə məsafələrinin sabit qalmasıdır. Sonra keçirik növbəti. Öyrəndiklərinizi yoxlayın. Öyrəndiklərinizi yoxlayın blokunda isə bu da var. Öyrəndiklərinizi tətbiq edin bloku var və deməli biz deyirik ki 32 hərfdən çoxlu 100 minlərlə fərqli söz yarandığı kimi 92 elementdən də müxtəlif zobilə çoxlu birləşmə olur. Şəkildəki maddələr hansı elementlər və kimyəvi birləşmələrdir? Fikrinizi əsaslandırın. Şəkilə baxırıq. Qızıl, qurğuşun, kükürt və su. Deməli, tərkibinə qızıl yalnız bir növ atomdan ibarətdir. Qızıl atomlarından təşkil olunmuşdur. Kükürt bir növ atomdan, qızıl atomlarından. Kükürt yalnız bir növ kükürt atomlarından ibarətdir. Və ya molekul, qurğuşun 2 sulfit. Qurğuşun 2 sulfit bu şəkildədir və görürsünüz ki, qurğuşun və kükürt atomlarından təşkil olunmuşdur. Sonra su var idi. Su da H2O-dur. Hidrogen və oksigen atomlarından əmələ gələn birləşmədir. Element qarışığı ilə kimyəvi birləşmənin arasındakı fərq. Element qarışığı odur ki, element qarışığının tərkibində hər bir elementlər öz fərdi xüsusiyyətini saxlayır. Ancaq kimyəvi birləşməndə isə hər bir element öz xüsusiyyətini itirir, yəni yeni yaranan kimyəvi birləşmənin xüsusiyyətini özündə daşıyır. İndi isə öyrəndiklərinizi yoxlayın rubrikasına baxırıq. Deyir ki, verilmiş nümunələrdən istifadə edərək, buradadır. Nümunələrdən istifadə edərək elementlər və kimyəvi birləşmələr, atom və molekullar arasında fərqi izah edin. Burada oksigen eyni növ atomlardan ibarət bir element və molekuldur. Bu oksigen O2 yazırıq. Sonra suyu yazanda H2O şəklində yazırıq. Deməli, su və karbon qazı. Karbon qazında formulu CO2-dir, yadınızda saxlayın. Su və iki müxtəlif elementin sabit nisbətdə kimyəvi reaksiyaya girərək əmələ gətirdiyi kimyəvi birləşmə və molekuldur. Hava isə maddələrin fiziki qarışığıdır, yadınızda saxlayın. Havanın tərkibində həm element olan oksigen, həm birləşmə olan karbon qazı, su buxarı ola bilər, azot ola bilər. Sonra ola bilər. Məsələn, hidrogen, oksigen, karbon bunlar fərqli atomlardan əmələ gəldiyi üçün biz bilirik ki, birləşmə adlandırırıq. Birləşmə adlandırırıq. Atom molekullar arasında birləşmə adlandırırıq. Ümumiyyətlə yadınıza saxlayın ki, atom ən kiçik hissəcikdir, tək halda mövcud ola bilər və ya molekulun tərkibini əmələ gətirə bilər. Məsələn, hidrogen, oksigen, karbon
atomlar. Molekul isə 2 və daha çox atomun birləşməsi nəticəsində yaranan mürəkkəb hissəcikdir. Məsələn, karbon qazı molekulu, su molekulu. Molekul arasında fərqi izah etdik. Sizcə elementin atom nömrəsinə əsasən onun atom quruluşu haqqında fikir yürütmək olar? Fikrinizi əsaslandırın. Atom sıra nömrəsi onun atom quruluşu haqqında çox mühüm məlumatlar verir. Proton və elektron sayı, elektron düzülüşü, kimyəvi xassələr, dövr sistemdə mövqeyi, nömrəyə əsasən müəyyən edilir. Atom nömrəsi birbaşa nüvənin proton sayını göstərir. Məsələn, oksigen atomun nömrəsi 8-dir. Deməli, nüvəsində 8 proton var. Və bunu 8 proton neytral halda da protonun elektron sayı proton sayına bərabərdir. Bu da biz elektronun energetik səviyyələr üzrə kimyadan bilirik ki, paylasaq və onun energetik necə yerləşdiyini də hesablamaq mümkündür. Elektron yerləşməsi atomun kimyəvi xassələrinə və digər elementlərlə reaksiya girməyini müəyyən edir. Məsələn, tutalım ki, deyək ki, natrium elementi sıra nömrəsi 11-dir. Bunu paylasaq görəcək ki, xaricində 1 valentli qalır. Deməli, o 1 valentli göstərə bilir. Atom sıra nömrəsi elementin dövr sistemdəki yerini, yəni dövrünü, qrupunu müəyyən edir. Və bunun isə fiziki kimyəvi xassələri ilə bağlı çoxlu məlumatlar ala bilərik. Ona görə də atom nömrəsi bir element atom quruluşunu anlamaqda əsas açar kimi, yəni biz onu da götürə bilərik. Sonra suda olan kimyəvi rabitələr onun hansı iki mühüm xassəsini müəyyən edir. Yadınızda saxlayın ki, suda olan kimyəvi rabitələr, xüsusən hidrogen rabitəsi var su molekullar arasında və bu onun istilik tutumuna, yüksək məsələn 100 Selsidə qaynamasına, yüksək donma temperaturuna, həlledicilik qabiliyyətini və həlledicilik qabiliyyəti kimi xassələrini müəyyən edir. 2 dedikdə 2 dənə xassəsini demiş olduq. Bu qədər, diqqətinizə görə sağ olun, bəyənməyi və kanalımıza abunə olmayı unutmayın.